Gədəbəy rayonunda avtomobillaşıb. Reporta istinadla xəbər verir ki, yolun buzlu olması səbəbindən minik avtomobili idarə etmədən çıxaraq aşıb. Qəza nəticəsində bir ailənin üzvləri, 2010-cu il təvəllüdlü Royal İlqar oğlu Məmmədov, 1985-ci il təvəllüdlü Hicran Əmraslan qızı Məmmədova və 1979-cu il təvəllüdlü İlqar Oktay oğlu Məmmədov müxtəlif bədən xəsarətləri alıblar. Onlar xəstəxanaya yerləşdirilib. Vəziyyətləri kafi və orta ağır qiymətləndirilir. Hazırda faktla bağlı araşdırma aparılır.